Lənkəranda Xəzər dənizinin sahilində mina tapılıb. Report UNTANO bürosunun məlumatına görə, mina sahil zolağında, çimərlik ərazisində aşkar olunub. Əraziyə mütəxəssislər cəlb ediliblər. İnsanlar təxliyə edilərək ərazidə təhlükəsizlik tədbirləri görülüb və mina zərərsizləşdirilib. Qeyd edək ki, ərazidə vaxtilə Sovet ordusuna aid hərbi hissə yerləşib. Dənizdə suyun səviyyəsi artdıqdan sonra ərazi su altında qalıb. Artıq bir neçə ildir ki bu ərazilər quruduqca minaralar aşkar edilərək müvafiq qurumların əməkdaşları tərəfindən zərərsizləşdirilir.